Və keçir elə günün mövzusuna uyğun olan sürətə. Məktəbdən yayınma halları niyə baş verir? Şagirdlər məktəbdən niyə yayınır? Valideynlər bunun məsuliyyətini dərk eləyirmi? Repetitorlar bu məsələdən xəbərdar. Ümumiyyətlə, şagirdin repetitor yanına getməsi onun məktəbdən yayınmasına haqq qazandıra bilərmi? Bu məsələləri araşdırmışıq. Baxaq. Heç dərsə gəlmədiyin olub? Hə. Hansı səbəbdən gəlməmsən? Ya xəstə olmuşam, ya da ki, səhər-səhər durub gəlməmişam da, atıb qalmışam. Valideyninə xəbərdarlıq olunur? Bəli, bəli. Nə deyirlər, kim deyir? Səbəb nədir? Əgər xəstələrsə, xəstəxanada araşıq istəyir. Ya xəstələnmişəm, ya da ki, işim olub. Xəbərdarın olunubdur ki, dərsdən qalmayın, yəni dərsə gəlin, gecikməyin. Bu və ya digər səbəblərdən şagirdlərin dərsdən yayınmaları qaçılmaz olur. Amma ekspertlər hesab edir ki, son vaxtlar dərs yayınmaları daha çox ənənəvi olmayan səbəblərə görə baş verir. 5-10 il olar ki, şagirdləri müvafiq olaraq repetitor hazırlıqlarına üst tutmalarının demək olar ki, fəsadıdır və şagirdlər demək olar səhər növbəsində olan dərsləri müntəzəm olaraq işləyə etmirlər, çoxlu dərs buraxılır və nəticə itibarilə onlar təhsildən yayınırlar. Şagirdin dərsə davamiyyəti həm də onun intizamından xəbər verir. Qəsdən dərsləri buraxmaq, üzvsüz səbəbə məktəbə getməmək yol verilməzdir. Təbii ki, müəyyən istisna force majeure hallar var. Bu istisna hallarımız şagirdlərin xəstələnməsi, müvafiq olaraq hər hansı bir hadisə ilə bağlı. Onlar dərslərdən yayına bilərlər. Amma təbii ki, yayınma halında özündə əks etdirən müvafiq arayış və yaxud dövlət nümunələri hər hansı bir sənəd təqdim olunmalı. Ekspert yuxarı siniflərdə dərsdən yayınanlar arasında qızların çoxluq təşkil etdiyini deyir. Səbəblər isə müxtəlifdir. Qız uşaqlarında 9-10 siniflərdə artıq onların erkən nigaha cəlb olunması ilə bağlısı təbii ki, bu zamanda Azərbaycan Respublikasının müvafiq qanunvericilik uyğun olaraq cinayət məsuliyyətinə qədər, yəni bu proses aparıla bilər. Bəzi ailələrdə dolanışıq vəziyyətinə əlaqədar olaraq, yəni ailənin maddi durumu ilə əlaqədar olaraq bəzi valideynlər övladlarını müvafiq olaraq əməyə cəlb edirlər. Məsələnin hüquqi tərəfinə gəldikdə isə Azərbaycan Respublikasının konstitusiyasına görə 42-ci maddəsində qeyd olunur ki, icbari ümumi təhsil məcburi xarakter daşıyır. Və üçüncü bəndində də qeyd olunur ki, buna nəzarəti dövlət eləyir. Hal-hazırda dövlətin qeyd olunan heç bir qanunvericilikdə bu norma tənzimlənmir. Bəs şagirdləri dərsdən yayındıranları hansı cəzalar gözləyir? Təhsil hüququnu pozanların tətbiq olunduğu cəza, onu təşviq edənlərə və ya həmin cəzanı pozanlara qarşı fiziki şəxslər 100 manat dəyərində cərimə olunur. Hüquqi şəxslər daha yüksək məbləğə nəzərdə tutulub, ancaq hal-hazırda nə şagirdə, nə valideynə bununla bağlı ciddi bir cəza növü qeyd olunmayıb. Məsələ ilə bağlı Elm və Təhsil Nazirliyindən bildirildi ki, dərsdən yayınmaya yol verildiyi halda sinif rəhbərləri və məktəb rəhbərliyi valideynlərlə dərhal əlaqə saxlayıb, məsələni araşdırıb müvafiq tədbirlər görürlər. Şagirdin təhsilə cəlbində ciddi çətinlik yarandığı halda azyaşlılarla iş komissiyasına da müraciət edilir. Hazırda Nazirlik tərəfindən 500 ümumi təhsil məktəbində pilot olaraq yeni şagird davranış qaydaları tətbiq olunur ki, burada əsas vəzifələrdən biri də şagirdlərin təhsildən yayınma hallarının qarşısının vaxtında alınmasıdır. Önəmli məsələdir və cəriməsi varmış. Bilirdinizmi? Bilməmiş olmazlar. Mən bilmirdim şəxsən. Yəni, qanuni olaraq cərimə olunduğunu bilmirdim. Belə bir şey varmış. Məncə o cərimələri daha da artırmaq lazımdır. Bu gedişat çünki ora aparır. Nə qədər olar ki? Yenə də deyirəm, ola bilər ki, uşaq hansısa fəndən zəif ola bilər, çətinliyi ola bilər, bundan ötürü müəllim də tutmaq ola bilər, repetitor yanına da gedə bilər. Kimdən öyrənəcək ki, müəllimdən dərslər ağırlaşıb mı? Ağırlaşıb. Bizim oxuduğumuz dövrlə indiki kitabların heç müqayisə eləməyə dəyməz. Yəni, əməlli başda yeniliklər var. Amma bu o demək deyil ki, birinci sinifdən uşaq artıq repetitor yanına getməlidir. Heç olmasa son siniflərdə. Əlbəttə. Heç olmasa son siniflərdə. Yoxsa hər şeyi repetitor onsuz da həll eləyəcək. İlişə olur.
Olmaz axı. Bəzən də bunu, vallahi cəmaat pul tapmır. Bunu belə eləyirlər ki, məsələn, valideynin uşaqla məşğul olmağa ya savadı vaxtı çatmır, məcbur qoyur da ki, onun ev tapşırığını eləsin. Repetitor. İndi o dərsdə, məktəbdə dərs keçinsə də evə tapşırıq verib. Hər uşağın götürməyini deyil axı. Sən bilirsən, mən başa düşürəm. Ev tapşırığı ilk olaraq cəza olaraq verilib şagirdlərə. Bilirəm, bilirəm. İndi müasir təhsil sistemi, Finlandiya təhsil sistemində ev tapşırıq vermirlər. Nə olursa məktəbdə olur. İndi neyə ki, bizdə hələ ki tapşırıq verilir də faktiki. Bildim də. Valideyn bu tapşırığı eləyə bilmir. Kömək eləyə bilmir. O vaxt bizimkilər eləyə bilmirdi də. Neynəsin, yəni necə eləsin? Mən bilmirəm. Yaxşı elə eləsin ki, uşaq qavrasın. Yox, elə deyil. Məsələn, mən sənə bir şey deyim, tam səmimi. Bizim valideynlərin o nəsil deyək də, bizim valideynin nəslinin əksəriyyəti az çox, yəni savadlı, intellektli olub, az çox. İndiki valideyn nəsli səncə bizim o atalarımız kimi deyil. Səncə o dövrdə oxuyanlar çox idi, yoxsa indiki dövrdə? Hərəsinin özünə görə var. Valla onu müqayisə aparmaq çətindir. Yəqin ki, o dövr deyəcəksən. O dövrdə daha çox olub oxuyan. Harada çox olub? Ya, hamı sahədə işləyir. Yox da, indi hamı bölgədə yaşamırdı da. Belə şəhərdə yaşayan da olub. Yəni, məsələ odur ki, zavodlarda da işləyən olub. Bilirəm, razıyam, işləyən olub. Amma, hamı savadlı olmayıb ki, heç bir dövrdə. İndinin özündə bütün ölkələrdə hamı savadlıdır. Deyil, deyil, deyil. Sadəcə olaraq valideynlər mənə elə gəlir ki, o vaxt yəni, bizə daha çox kömək edə bilirlər. Nə bilim, valla, məncə ifrat dərəcədədir bu repetitorluq məsələsi.